logistika sxemlərinin pozulmasının və bunun nəticəsi olaraq ticarət zəncirlərinin qırılmasının qlobal inflyasiya və sürətli qiymət artımlarına təsirini necə izah edərdiniz? Son illərdə logistikada ciddi mənada qiymət artımı müşahidə olunur. Bu mərhələli olaraq baxsa COVID-19 öncəsi və COVID-19 dönəmi və Rusiya ilə Ukrayna arasında baş verən müharibə dönəmində olan artımlardır. COVID-19 öncəsindəki bu artımlar daha çox özünü dəniz yük daşımacılığında və konteyner yük daşımacılığı olaraq multimodal, intermodal daşımacılığı göstərirdi ki, COVID-19 dönəmində daha çox gömrük məntəqələrindəki keçidlə əlaqədar, qoyulmuş məhdudiyyətlərlə əlaqədar, ləngimələr, gecikmələr dolayısıyla quru yük daşımacılığında, avtomobil yük daşımacılığında olan bu bahalaşmalar özünü göstərmiş oldu. Amma daha qlobal, daha geniş, ciddi artımlar bu Rusiya ilə Ukrayna arasında baş verən müharibədən sonra özünü göstərdi ki, bu həm Avrasiya materikini, həm də bütün dünyanın öz təsirini altına ala bildi. Xüsusən də burada Rusiyaya qoyulan məhdudiyyətlər süni və təbii müharibə səbəbi olan əngəllər səbəbilə Xəzər dənizi hövzəsi və onun ətrafındakı bölgələrdəki marşrutların dəyişikliyi və Avropa ilə Rusiya arasındakı gedən marşrutlar və Avropa ilə uzaq şərq arasındakı marşrutlardakı dəyişikliklər təbii ki, böyük şirkətlərin logistik hesabatlarına öz təsirini birbaşa göstərməkdədir. Və dolayısıyla burada həm dəniz daşımacılığı, həm dəmir yolu daşımacılığı, həm də konteyner daşımacılığı olan multimodal, intermodal daşımacılığı və bundan başqa avtomobil yük daşımacılığında olan bahalaşmalar bu birbaşa təchizat zəncirinin elementi olaraq məhsulların maya dəyərinə öz təsirini göstərdi. Və bu növbəti mərhələdə bundan sonraki dönəmlərdə qiymətlərin hansı yöndə gedəcəyi, logistik qiymətlərin artacağı mı, yüksələcəyi mi, bu da dünyada gedən baş verən siyasi, iqtisadi məsələlərdən çox daha asılıdır demək olar. Və düşünürəm ki, bundan sonra bir çox ölkələr bu logistik məsələləri tənzimləmək üçün çalışmaqdadır. Çünki ciddi mənada bu iqtisadiyyata öz təsirini göstərməkdədir. Amma biz Azərbaycan olaraq bugün alternativ yolların axtarışındayıq. Xüsusən də Azərbaycan daha çox şimal-qərb dəhlizi üzərindən, yəni Gürcüstan üzərindən logistik yolların istifadəsi ilə artıq daha çox bu şəbəkələrdən istifadə edə bilirdi ki, bugün bunu alternativ olaraq Zəngəzur dəhlizinin bir öhdəlik olaraq ortaya atılması və bundan başqa Azərbaycanın Xəzər dənizi üzərindən tranzit yükdaşmalardakı bir artım, amma bu tranzit yükdaşmaları artımla bağlantılı olaraq da quru keçid məntəqələrindəki də alternativ yolların hazırlıqlı olması çox daha önəm daşımaqdadır. Bütün bu bəhs olunan məsələlər ümumi olaraq logistikada qiymətin, yəni ki, qiymətə öz təsirini göstərməkdədir. Təbii ki, dolayısıyla qiymət və bu qiymətə olan təsir də birbaşa məhsula, məhsulun maya dəyərinə öz təsirini göstərməkdədir ki, bu da ümumi olaraq iqtisadiyyətə öz təsirini göstərmədən keçə bilmir. Gələcəkdə analoji sınaqlarla üzləşməmək üçün yeni logistika mexanizmlərinin yaradılması nə dərəcədə aktualdır? Və Azərbaycanın bu baxımdan hansı imkanları var? Biz yəni ki, Azərbaycan olaraq bütün istiqamətlərdə öz çalışmalarımızı etsək də, amma dünyada baş verən bir çox hadisələr var ki, bunlar bir növ hibrid ortamda və mövcud vəziyyətdə ola biləcək risklərə hazırlıqlı olma məsələsidir və bir çox logistika şirkətləri daha çox qısa dönəmli olmaqdan ziyadə uzun dönəmli çalışmalar edir ki, burada da planlaşdırma önəmlidir. Məhsulu, yəni ki, təyin olunmuş zamanda və təyin olunmuş yerə çatdırılma öhdəliyi var ki, bu öhdəlikləri yerinə yetirmək üçün o şirkətlər bir çox hallarda məcbur qalır ki, bahalı olsa belə verilmiş öhdəlik zamanını yetirə bilmə öhdəliyini həyata keçirə bilsinlər. Təbii ki, bu da birbaşa qiymətdəki bahalanmaya səbəb olur ki, burada da həm narazılıqlar ola bilir, həm də ümumi olaraq yəni ki, bu qarşılıqlı bu verilmiş öhdəliklərin yerinə yetirilməsində nöqsanlar yola çıxa bilir. Və təbii ki, buna görə bu günləri həm böyük şirkətlər zəminində, həm də ölkələr arası münasibətlər zəminində bu günləri logistika yollarının, koridorların və yeni şəbəkələrin alternativ belə deyim, koridor yolların, şəbəkələrin hazır vəziyyətə gətirilməsi üzərinə çalışmalar getməkdədir. Və buna da xüsusən də burada belə deyim, qərb və şərq dəhlizi üzərindən bu daşımaların həyata keçirilməsi üçün burada dəniz yolu daşımacılığı
önəm daşmaqdadır. Çünki Avrasiya materikinə baxsaq və burada dünyada baş verən hadisələr, müharibə, təbii ki, burada da bu günləri ən risksiz, ən təhlükəsiz yol olaraq dəniz yolu daşmacılığı görünməkdədir ki, bu da quru daşmacılığında yaranan bu məhdudiyyətlər səbəbi ilə dəniz yolu daşmacılığında müəyyən belə sıxışmalar, sıxlıqların yaranması və daha çox tələbin olması təbii ki, öz növbəsində müəyyən çətinliklər yaratmaqdadır və dolayısıyla bu qiymətlərə yenə də öz təsirini göstərməkdədir. Ümumi olaraq, Azərbaycan olaraq keçmiş illərlə müqayisədə logistika baxımından həm Xəzər dənizi hövzəsi üzərindən tranzit yük daşımalarda ciddi mənada bir artım gözlənməkdədir və bununla yanaşı Azərbaycanın həm Zəngəzur dəhlizi üzərindəki bir çalışmalarının və bu istiqamətdə müəyyən bir öhdəlikləri yerinə yetirilməsi baxımından gələcək perspektivdə ümidlərin olması. Təbii ki, Azərbaycanın ümumi bu Avrasiya materiki və dünyada gedən baş verən hadisələr zəminində bir logistik bir hub halına gətirilməsinə gətirib çıxara bilər.